Məsələn, bu IŞİD boyutuna gəlsək, onların əsas bu hərəkətlərinin indi yox, konkret mən bu hadisəyə görə demirəm, çünki hələ kim törədib-törətməyib məsələsi açıq qalır. Xeyli dərəcədə. Xeyli sual var, bəli. Məsələn, bu günləri Portnikov da deyəsən bildirdi ki, Qərb və demək Ukrayna güya törədib. Hətta Dünən ABŞ, söylədi, bəli. Böyük Britaniya və Ukraynanın adını çəkdi. Bəli. FSB-nin sədri. Bəli, dünən söylədi. Qərb isə bunun IŞİD variantını irəli sürür. Xeyli şərtçilər var, bilirsiniz ki, bunun Rusların öz xidmət orqanlarının törətdiyini iddia edirlər və əsaslar gətirirlər. O baxımdan, ama ümumiyyətlə IŞİD-in demək fəlsəfəsi yəni ondan ibarətdir ki, yəni dünya bir hərb meydanıdır, kafirlər və demək möminlər arasında. Mömin ancaq özlərini hesab edirlər. Bu İslam xilafəti adlı konsepsiyanın. İndi o barədə də fikirlər var ki, ümumiyyətlə bunun özü də bəziləri deyir Qərb xidmət orqanları tərəfindən törədilib, bəziləri deyir yox bu hansısa bir refleksidir indiki dövrdəki situasiyaya uyğun İslam demək sivilizasiyanın reflekslərindən biridir. Belə deyənlər də var. Amma hər halda yəni demək fəlsəfə budur ki, dünya yəni bu iki hissəyə bölünür. Hərb möminlərin dünyası və düşmən olan demək ölkə və hər yerdə, hər ölkədə və s. artıq burada dövlət, sonra mülki hali ya qoşun və s. yox. Konkret olaraq bütün o digər olan yerlərdə şəxslər, dövlətlər, ərazilər hamısı bir savaş meydanı elan olunur. Asılsızın yəni mənim elə buna mütləq biz fikir bildirək, mənim fikrimcə bu İslama zidd olan bir məsələdir. Ona görə ki, demək, İslam dininin əsaslarında, doqmasında, məsələn, deyək ki, xüsusən xristianlıq və yahudilik əhli kitab hesab olunur və onlara müəyyən şərtlər daxilində, hətta İslam ölkələrində öz dinlərinə etiqad etmək, öz ayinlərini həyata keçirmək demək imkanı var. İslam sivilizasiyasının əsas o demək doğmalarından biridir bu və birdən-birə də həmin o Krokusdakı diqqət elədirsə xristianları öldürün kimi bir şüar səsləndirildi, arada getdi bu məsələ. Bir xeyli IŞİD-in deyəsən adından verilən açıqlamada məcburaq deyək adına, o da hələ dəqiq məlumdur ki, həqiqətən onların adından verilib ya o da müəyyən texnologiyanın nəticəsidir. Demək ki, çoxlu xristiyan öldürdük, yəni hücum elədik. Belə-belə fikirlər var. O baxımdan da açıqçası, yəni hələlik mənim üçün şəxsən orada tam aydın bir şey yoxdur ki, bunu törədənlər kimdir, məqsədlər kimdir. Çünki istənilən versiyanın əleyhinə də, lehinə də kifayət qədər əsaslar gətirmək olur, təhlillər aparmaq olur. Hamısı da alaqadan görünür ilk nəzərdə. O baxımdan da demək İslamofobiyanın yayılması və buna yəni belə bir həm də İslamofobiya həm də bir sivilizasiyalar savaşı olmaqla bir geopolitikanın hal-hazırda bir savaş sahəsidir və müəyyən qüvvələr, məsələn, tamamilə mümkündür ki, diqqəti deyək ki, Qəzzədəki hadisələrdən uzaqlaşdırmaq üçün kimlərsə maraqlı olsun. Eləmi? Belə bu cür hadisələri törətməkdə. Və yaxud bunu Ruslar bunu daha çox irəli sürürlər. Rəsmi Rusiyanı mən nəzərdə tuturam ki, hə, Rusiyanı liberal, biz də o məsələyə toxunduq biraz da verilişdən əvvəl ki, liberal dəyərlərlə, demokratik və s. məsələlərlə və yaxud xüsusi mülkiyyət və bazar iqtisadiyyatının prinsiplərlə daxilini dağıtmaq mümkün olmalı. Hə, indi növbəti bir silaha atıb olar deyirlər. Yəni Rusiyanın bu rəsmi mövqələrinə ki, Rusiya xalqı arasında İslam, Xristiyan davası salmaq, Rusiyanı Putin özünün təbii bir təbii olan demək, müsəlmanlardan məhrum eləmək və bu qarşılıq yaradıb məqsədlərinə çatmaq istəyirlər. Bilirsiniz ki, bunu yuxarıda qeyd elədiyim kimi Rusiyanın rəsmi mövqələrinin əsaslarından biri də demək bundan ibarətdir. O ki, qaldı konkret olaraq eyni zamanda o tərəfdən yenə fransızlar dedi ki, sən demək onlara da qarşı, Macronun belə bir açıqlaması oldu ki, bu vilayət, Xorasan vilayəti, bu IŞİD-in rəsmi qəbul olunması hər halda IŞİD xətti ilə deyilir. Xorasan qolu. Amma o birbaşa deyir, üzvü şəkildə bağlı olduğu da inkar olunur. Ki, onlar muxtar bir, sanki bir məsələdir. Mən bir maraqlı bir yazıya baxdım, bizim saytların birində məlumat getmişdi ki, onlar məsələn bu Suriyadan başlanan İslam xilafəti ideyasını yox, hansısa bir hədisə istinad edib, Suriyadan gəlib dünya xilafəti quranlar qovur. Xorasandan Qarabağ. Farklı muxtardır, yəni müstəqil. Belə bir
fikirlerle seslendirilir. Bunların daha, bütün bunların açıkçası bilirsiniz, bu hansının doğru olup olmadığını da müəyyənləşdirmək elə sadə deyil. O baxımdan demək işin bu tərəfi var və bir tərəfdən də dünyanın əsas problemlərindən bilirsiniz ki, demografiya məsələsidir. 21-ci əsrdə bir çox xalqların mövcudluq məsələsi gündəmdə. Doğrudur. Bu xalqlar bunun səbəbləri bir suallarda təbii tarixi proseslərin və həmin xalqların tarixi taliyi ilə bağlı olur, onların mədəniyyəti ilə bağlı olur və s. Amma hamı tapılır onların içərisindən həmişə ki, bunu xarici bir düşmənlə, xarici faktorla əlaqələndirsin, onda İslam meydana gəlir. İşin bu tərəfi var, bu da meydana gəlir. Çünki təxminən 2050-lərin ortalarında biz Avropa ölkələrində İslam demək, yerli vətəndaş olanda doğulub bölmüş şəxslərin artıq az qala yar və yaxud daha artıq əhalini təşkil edəcəyi barədə bir riski edəcək hesablamalar var. Və bunun qarşısını almaq üçün və miqrasiyanın qarşısını almaq üçün İslam ölkələrindən və s. belə bir adıma hətta deyirsiniz, bir qədər tam belə inandırıcı görünməsə də Ukrayna müharibəsinin özünün də bu ax Ukraynalı macirləri Avropaya daha çox cəlb eləmək kimi bir planın da tərkibçisində olduğunu deyənlər var. Hətta bu cür konspiroloji teorilər də var. O baxımdan da demək şübhəsiz ki, amma bu heç bir halda haqq qazandırmır ki, Rusiyada məsələn xüsusi xidmət orqanları və yaxud Putin nə düşünür, düşünsün o başqa. Amma məsələn bir dəstə tacik kişilərini soyundurublar və alt-patada otuzdurublar, Tacikistana yola salıblar. Bu bir iki gün əvvəl belə bir məlumat getdi. Sonra elə dünən və bugün artıq miqrantlara qarşı ciddi bir təqiblər başlayıb. Dedi, bu təqiblər də gölləndirilir, yoxsa həqiqətən, bilirsiniz, Rusiya həmişə, xüsusən əvvələdir, Rus tarixi məlumdur. Yahudilərə qarşı onların bu Yahudi botları olub, yəni qırğınları olub, soyğunları olub. Rusiyanın tarixinde bu olan məsələdir və indi də bunu İslam, Müslüman xalqlarına qarşı yönləndirmək istəyirlər. Mənim fikrimcə, çox böyük ehtimalla güman edirəm ki, bu məsələ barədə ən yaxın günlərdə mütləq ciddi bir Rusiyanın üçün həqiqətən təhlük olur. Bizi ki, Rusiyada kifayət qədər əhalinin əhəmiyyətli bir hissəsi müsəlman xalqları, müsəlman mədəniyyətlərinin dinləyi, malik olan şəxslərdir. Hətta Rusiyanın indiki bu Ukraynada apardığı müharibədə də kiçik deyil və gizli deyil ki, xeyli və həmin o müsəlman xalqları içərisindən çıxmış adamlar vuruşur. Və bu, əlbəttə ki, çox acı nəticələr verə bilər bu Rusiyanın özü üçün. Mən güman edirəm ki, Rusiyada hər halda islamofobiyanın qarşısında alınması üçün tədbirlər görülməlidir. Və istənilən halda isə bir daha təşkil edirəm, biz də mən həmişə deyirəm, biz indi o dar və məhdud mənada başa düşülən İslam, müsəlman təəssüb keçliyini biz daim irəli sürmürük. Amma seçim lazım olacaqsa ki, hansı təəssüb keçliyik? Onda əlbəttə ki, məsələn, mən öz adıma deyirəm, öz subyektiv kimi deyirəm ki, mən heç vaxt gizlətməm. Çünki mən, əgər seçim qarşısında dursam, iki təəssüb keçim bir olsam, mən əlbəttə ki, İslam mədəniyyətini, İslam sivilizasiyasının dininin təəssüb keçişini çıxış eləyəcəm. Dinimiz hətta, yəni bu bəli, terroru hətta, dinə nadiyyəti var təbii ki. Yəni o baxımdan da bu məsələdə əlbəttə ki, bizim də istifazlarımız var. Bu hallarda bizim milyonlarla Azərbaycanlı var orada, təkcə taciklər ibarət deyil ki, taciklər olsun. Xeyli Azərbaycanlılar var orada və bizim soydaşlarımız var. Soydaşlarımızın da demək, hansı ölkənin vətəndaşı olub olmasından asılı olmayaraq onların müdafiəsi Azərbaycan dövlətinin bir seçki borcudur. Müvafiq qanun var bu barədə. O baxımdan da narahatlıqla izləyirik sözün doğrusu və əlbəttə ki, Rusiyaya aid olan hissədə. Dünyada, Avropada məlumdur, xüsusən Fransada çoxdan da bunu qaldırmaq istəyirlər. Hələlik Amerika Birləşmiş Ştatlarında bir qədər qabarıq görüb, əsasən Fransada bu görünür. Fransa bəzi İskandinav ölkələrində o məlum bəzi terror aktlar və s. də oldu. Bu məsələ də gündəmə gələ bilər, əlbəttə ki, amma bir çağrıdır, belə deyək ki, dövrümüzün çağrıdır. O cümlədən müsəlman xalqlarına və demək, müsəlman sivilizasiyasına bir çağrı var. Bunun cavabı, cavabı da mən güman edirəm ki, əslində bizim maraq mənafələrimizə bizim demək mümkünsə, mən əslində açığı bu cür məsələlərdə bizim və onlar bölüşünün də o qədər tərəflərindən deyiləm. Amma belə demək mümkünsə, bizim maraqlarımıza uyğun oldu ki, burada biz normallaşmayız. Və bizim özümüzün, mədəniyyətimizin, ənəbiyyatımızın, əxlaqımızın, dinimizin, şəriyyətimizin, törəmizin, bir türk xalqı olaraq bu törə sözünü də işlədək. Bir yer gəlmişəm, mən sonunda bir də başa bəyə, bu indi bizim bu müzakirə masası elədir ki, daim bu törə və tor arasındakı bu oxşarlığın təsadüfü olmadığı məsələsində diqqət sələb eləmək istəyirəm. Çox istəyərdim ki, siz də tariximsiniz, siz. Orada bu məsələnin belə bir elmi araşdırılması çox maraqlıdır. Necə olub ki, məzmunca bilirsiniz ki, Tora elə qaydalardır bu
qadağalar, icazələr, qaydalar və s. tənzimləyir insan həyatını məişətdən tutmuş digər başqa məsələlərə qədər. Bizdə də dedə babadan biz eşitmişik ki, mən xatırlayıram, nənəmizdə törəmizdə bu var ya yoxdur. Belə məsələlər deyilir. Təsadüf olmaya bilər. Mən bu məsələni müzakirə edəndə hətta bizim hörmətli dostlardan biri dedi ki, diqqət eləyin, tavb və tövbə sözündə bir yaxınlıq var. Hər ikisində eyni məzmun və istiqamətə yeri gəlmişkən, yani, rəhmətli Xəlilzanın xatırlayıram, o bütün sözlərdə demək o Türk kökən axtarırdı. Əlbəttə ki, çox belə ifrata varmaq belə ki, lazım bir, amma bu dediyim məsələlər həqiqətən belə çox maraqlı. Yox, Tevratda var. Maraqlı demək məsələlərdir. O baxımdan da şübhəsiz ki, bu İslamofobiya reallığıdır günümüzün. Və buna qarşı çıxmaq bizim öz əvvəla maraqlarımıza uyğundur. O cümlədən bu İslamofobiya son inkişaf edək dövlətlərə qarşı çevrilir, xalqlara qarşı çevrilir. Buna qayıdacaq, təbii. Azərbaycan, Azərbaycan xalqına qarşı da bir təhdid xarakteri alır və o vaxtından da mən hesab edirəm ki, gərək bu diqqətdən kənarda qalmasın.